Türkiye'nin Antalya vilayetinin Manavqat rayonunda meşə yangınlarının söndürülməsi ilə məşğul olan 2 nəfərin cəsədi aşkarlanıb. Bununla da təbii fəlakətin səbəb olduğu ölüm sayı 6'ya çatıb. Bu barədə Anadolu Agentliyi məlumat yayıb. Daha əvvəl 4 nəfərin öldüyü, 183 nəfərin xəsarət aldığı bildirilirdi. Məlumata görə, yangının söndürülməsi zamanı xəsarət almış daha 2 nəfər xəstəxanaya yerləşdirilib.